körpə övladı əlindən alınan Ülviyə üçün studiyaya kim gələcək? Başqalarının şahım görəndə şahımı fikirləşirəm ki, mənim şahım neyinir? 15 yaşlı Ceyhunu diləndirirlərmi? Balam, hardasansa gəl, nə gecəmiz var, nə gündüzümüz var. Sən axtarıram, onu və Gülşəni tapacaqmı? 15 yaşlı qızın gizlədilməsi adam oğurluğudur. Bu iki az yaşlını kim gizlədir? Oğlu İstanbulda öldürülən ananın fəryadı. Uşağımın qanı yerdə qalmasın, sənə yalvarıram. Gülüş nənə nəvələrinə qovuşacaqmı? Göydə Allah, yerdə sənə ümid bağlayıb gəlmişəm. Onlarla köməyə ehtiyacı olan insanlara yardım edən izləyicilərimiz. Bu dəfə Naidə üçün bir ürək olaq, ona bir ev tikək. Anam mənə vaxtı-vaxtında yemək verirdi, xərçəng xəstəlikdən 17 yaşım. Atam torpaq üstündə vurulubdu, qulaqları kar olubdu. Mənə kömək edin, yəkik məyə kömək edin. Naidəyə kömək etmək istəyənlər 050-277-18-25 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bugün 15:55-də sən axtarıram da.